Bayram günleriyle alakadar güçlendirilmiş iş rejiminde çalışanlardan biri de dövlət yol polisi olacak. Martın 20-sinden 27-sine dek güçlendirilmiş iş rejiminde xidmət aparacak yol polisleri bu müddət ərzində küçə ve yollarda hareket iştirakçılarının təhlükəsizliyinin, onların rahat ve fasiləsiz hərəkətinin təmin olunmasına çalışacak. Şəki Şəhər Rayon Polis Şöbəsinin Dövlət Yol Polisi Bölməsi adından bütün hərəkət iştirakçılarına müraciət edirik ki, bayram ərəfəsində hərəkətin intensivliyinin yüksələcəyini nəzərə alaraq yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etsinlər ki, xoşa gəlməz hallar, yol nəqliyyat hadisələri baş verməsin.